ümumilə sizə qarşı olan təzyiqlərinizi şərh eləyə bilərsiniz? Təşəkkür edirəm. Deməli, nəzərinizə çatdırım ki, rəhbərlik elədiyim Yüksəliş namlı qəzeti 2005-ci ildən fəaliyyət göstərir. Azərbaycanda vətəndaş cəmiyyətinə informasiya dəstəyi vermək məqsədilə yaradılıb. Bu dövr ərzində xeyli sayda deməli, vətəndaş cəmiyyəti qurulurlar. Xeyli sayda hüquqları pozulmuş insanlara qəzet vasitəsilə yardımlar eləmişik, müəyyən informasiyalar dərc eləmişik. Son dövrlər isə artıq həm qəzetimizdə, həm hüquq müdafiə sahəsində fəaliyyət göstərdiyimiz sferada müəyyən dairələrin hədəfinə çevrilmişik. Qeyd edeyim ki, yəni, həm qəzetdə, həm hüquq müdafiəçisi kimi fəaliyyətində illik hesabatlar dərc eləyirik. Keçən il 2017-ci ildə Azərbaycanda medianın vəziyyəti ilə bağlı geniş hesabat hazırladıq və bu ilin fevral ayından etibarən ictimaiyyətə məlumat verdiyi barədə mart ayında təqdimatı oldu. Bu hesabatın artıq hazırlanıb cəmiyyətə təqdim ediləcəyini bilən müəyyən dairələr təzyiqləri daha da gücləndirməyə başladılar. Yəni biz belə başa düşürük. Çünki başımıza gələn hadisələr, baş verən situasiyalar heç də məsələlərin təsadüfdən baş verdiyini göstərmir. Yəni, fevral ayının 10-da ofisimizə baskın olundu, ofisin avadanlıqları uğurlandı, sənədləri dağıdıldı və təəssüflər olsun ki, indiyə qədər bu hadisəni törədən şəxs və ya şəxslər barəsində hər hansı bir araşdırma aparılmır və hər hansı bir nəticə bizə bildirilmir. Buna baxmayaraq isə qəzetimizdə göstərdiyimiz fəaliyyət, hüquq müdafiə sahəsində göstərdiyimiz fəaliyyət isə həm prokurorluq orqanlarında, həm polis orqanlarında araşdırma predmetidir. Deməli, ayın 10-da insan haqlarının vəziyyəti ilə bağlı verdiyim geniş müsahibələr artıq həm polis orqanlarının, həm prokurorluq orqanlarının qıcıqlanmasına səbəb olur. Təsəvvürünüzü gətirin ki, qəzetinizdə verdiyim geniş bir hesabat, yəni, mənim barəmdə geniş araşdırma səbəbi kimi qeyd olunur. Bu cümlədən tanınmış jurnalist Sevinç Osman qızına proqramında, canlı yayında dediyim fikirlər də artıq mənə hədəfə çevirir. Yəni, təəssüf edici haldır ki, polis orqanları ofisdə baş verən uğurluğu, bizə qarşı olan təzyiqləri, etdiyimiz şikayətləri araşdırmaq əvəzinə ifadə azaldıqlarının prinsipini pozur, yəni bizim nə deyəcəyimizi senzuralaşdırır, yəni bizə qarşı dediyimiz ifadələrə görə təzyiq kimi istifadə edir. Yəni, bunlar hamısı bizi narahat edir. Bu ki, qaldı ki, yəni xatırladığım bir məsələ ki, biz elə məhz bu fəaliyyətlərə görə 2017-ci il noyabr ayında Sumqayıt Şəhər Prokurorluğunun rəsmi imzası ilə xəbərdarlıq almışıq. Düz biz bunu məhkəmədə mübahisələndirmişik və indiyə qədər də həmin mübahisəmiz məhkəmə müstəvisində davam edir. Sumqayıt İnzibati İqtisad Məhkəməsi iddiamızı təmin edilmədi. Artıq apellyasiya şikayəti vermişik və hesab edirəm ki, baş verən bütün bu hadisələr, bizə qarşı təzyiqlər təsadüf nəticəsində deyil, təsadüfü deyil və azad sözə, söz azadlığına, ümumiyyətən ifadə azadlığına, siyasi pluralizmə qarşı təzyiq dairəsinə daxildir və bütün bunlar həmin təzyiqlərin tərkib hissəsidir. Bundan əlavə onu da qeyd edeyim ki, bizim əməkdaşımız Elçin Həsənzadə artıq bir il islah işlərinə məhkum edilir və bu ay artıq o bitir. Artıq ötən ildən bu iş davam edir və artıq icra olunur. Və onun islah işləri yəni, qəzetimizdəki fəaliyyətin nəticəsi olaraq buna verildiyini düşünürəm. Çünki artıq bu barədə yetərincə kütlə informasiya vasitələrində məlumat gedir. Ondan əlavə bizim əməkdaşlarımızdan Emin Quliyevdir, Səbinə Məhəmmədliyevdir, Rüfət Abbasovun birbaşa ailəsinə təzyiqlər var. Yəni, bu bizi çox narahat edir. Ona görə mən hesab edirəm ki, Azərbaycan boşuna Dünya Media İndeksində 163-cü yeri tutmur. Ona görə
beynəlxalq təşkilatlar, bu sahədə söz sahibi olan beynəlxalq qurumlar artıq hərəkətə keçməlidirlər. Artıq nəinki söz azadlığına təzyiq var, artıq ifadə azadlığı belə, belə deyək də, müəyyən təzyiqlər çərçivəsindədir və standart hansısa bir deyəcəyin ifadəni gərək hansısa hüquq mühafizə orqanının artıq məsləhətləşmə səviyyəsində edəsən. Bu artıq, belə deyək də, mənə elə gəlir sonun başlanacaqdır və bu məsələlərlə aidiyyatı qurumlar, beynəlxalq təşkilatlar ciddi məşğul olur.